Əl-Həşr Toplanma Suresi Mədinədə nazil olmuşdur. 24 ayədir. Bismillahirrahmanirrahim Bağışlayan və mehriban Allahın adıyla Səbbəhə lilləhi mə fis Səməvəti və mə fil-ərdi və huvəl-əzizul-həkim Göylərdə və yerdə olanların hamısı Allahı dil və hal ilə zikr edir və O yenilməz qüdrət sahibi və mətindir və yaradılış və şəriət mərhələsində gözəl yaradandır. هُوَ الَّذِي أَخْرَجَ الَّذِينَ كَفَرُوا مِنْ أَهْلِ الْكِتَابِ مِنْ دِيَارِهِمْ لِأَوَّلِ الْحَشْرِ مَا ظَنَنْتُمْ أَنْ يَخْرُجُوا وَظَنُّوا أَنَّهُمْ مَانِعَتُهُمْ حُصُونُهُمْ مِنَ اللَّهِ فَأَتَاهُمُ اللَّهُ مِنْ حَيْثُ لَمْ يَحْتَسِبُوا فَأَتَاهُمُ اللَّهُ مِنْ حَيْثُ لَمْ يَحْتَسِبُوا وَقَذَفَ فِي قُلُوبِهِمُ الرُّعْبَ يُخْرِبُونَ بُيُوتَهُمْ بِأَيْدِيهِمْ وَأَيْدِي الْمُؤْمِنِينَ فَاعْتَبِرُوا يَا أُولِي الْأَبْصَارِ Kitab əhlindən olan kafirləri, Bəni Nəzir yəhudilərini ilk dəfə yurdlarından çıxaran və dəstə halında sürgün etdirib evlərindən Cəzirətül Ərəbdən qovduran odur. Siz onların çıxacaqlarını güman etmirdiniz. Onlar da hasarlarının və qalalarının onları Allahdan, Allahın iradəsindən saxlayacağını güman edirdilər. Amma Allahın iradəsi, əzabı onlara güman etmədikləri yerdən gəlib, ürəklərinə qorxu saldı. Belə ki, onlar evlərini həm öz əlləri, həm də möminlərin əlləri ilə dağıdırdılar. Ey bəsirət sahibləri, ibrət alın. Və ləulə ən kətəbə Allahu aləyhimul cələ ələ عَذَّبَهُمْ فِي الدُّنْيَا وَلَهُمْ فِي الْآخِرَةِ عَذَابُ النَّارِ Və əgər Allah onlara vətənlərindən çıxarılmağı yazmasaydı, mütləq onlara dünyada öldürülmək və əsirliklə əzab verərdi. Onlar üçün ahirətdə od əzabı vardır. Zəlikə biənnəhum şəqqullahə və rəsulə və mən yuşəq şədidul iqab
Bu vətəndən çıxarılma və əzab, onlar Allahla və onun rəsulu ilə inadkarlıqla müxalifət etdiklərinə görədir. Kim Allahla inadkarlıqla müxalifət etsə bilsin ki, Allah şiddətli cəza verəndir. Mə qata'tum min linətin əv tərəktumuhə qaimətən alə usulihə fəbi iznilləhi və liyuxziyəl fəsiqin. Hər hansı çox dəyərli xurma ağacını kəstinizsə, ya onu öz kökləri üstündə boy atan halda buraxdınızsa, bu Allahın izni ilədir. Bəzi məsələlərə xatirdir və bu, Allahın itaatsizləri rüsva etməsi üçündür. Vallahu ala kulli şeyin qadir. Allah onların mallarından fəy şəklində öz peyğəmbərinə nəyi qaytardısa, hamısı Allah rəsuluna məxsusdur. Çünki siz onu almağa nə at çapmısınız və nə də dəvə sürmüsünüz və onun üstündə müharibə etmisiniz. Lakin Allah öz peyğəmbərlərini istədiyinə hökmran edər və Allah hər şeyə qadirdir. Mə Allahın şəhər və kəndlərin əhalisinin mallarından fəy şəklində qənimət olaraq öz rəsuluna qaytardığı şeylər Allaha və rəsuluna, onun yaxın qohumlarına, yetimlərə, miskinlərə və yolda qalanlara məxsusdur. İslamın və ya müsəlmanların din və dünyalarında hər hansı bir lazımi işin həll olunması üçün ehtiyac olan şeylər üçündür. Bu ona görədir ki, həmin şeylər
sizin sərvətliləriniz arasında əldən ələ düşməsin və bizim rəsulumuz sizə nə verirsə, hökmlər, marif və malları götürün və sizə nəyi qadağan edirsə, ondan əl çəkin. Allahdan qorxun ki, Allah şiddətli cəza verəndir. Lil-fuqara يَبْتَغُونَ فَضْلًا مِنَ اللَّهِ وَرِضْوَانًا وَيَنْصُرُونَ اللَّهَ وَرَسُولَهُ أُولَئِكَ هُمُ الصَّادِقُونَ Fəyin bir hissəsi yurdlarından çıxarılmış və malları əllərindən alınmış. Allahın fəzl mərhəmət və razılığını istəyən, Allaha və onun rəsuluna kömək edən yoxsul mühacirlərə məxsusdur. Əsil sadiqlər elə bunlardır. Vəl-ləzînə سَبَقُونَا بِالْإِيمَانِ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذِينَ سَبَقُونَا بِالْإِيمَانِ وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلًّا لِلَّذِينَ آمَنُوا رَبَّنَا إِنَّكَ رَؤُوفٌ رَحِيمٌ Həm də ənsardan o kəslər üçündür ki, hicrət və iman evini Mədinə mühitini özü üçün yurt seçib, onlara tərəf hicrət edənləri sevər, onlara, mühacirlərə verilən qənimətə görə, ürəklərində həsəd duymaz, özləri ehtiyac içində olduqları halda, onları özlərindən üstün tutarlar. Nəfsin xəsisliyindən qorunub saxlanılan kimsələr, məhz onlar nicat tapanlardır. وَالَّذِينَ جَاءُوا مِن بَعْدِهِمْ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذِينَ سَبَقُونَا يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذِينَ سَبَقُونَا بِالْإِيمَانِ وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلًّا لِلَّذِينَ آمَنُوا رَبَّنَا
innaka raufur rahim. Onlardan, mühacirlərdən və ənsardan sonra gələn möminlər deyərlər, Ey Rəbbimiz, bizi və bizdən öncə iman gətirən qardaşlarımızı bağışla, bizim qəlblərimizdə iman gətirən kəslərə qarşı bir kin və xəyanət qoyma. Ey Rəbbimiz, həqiqətən sən çox şəfqətli və mehribansan. أَلَمْ تَرَ إِلَى الَّذِينَ نَافَقُوا يَقُولُونَ لِإِخْوَانِهِمُ الَّذِينَ كَفَرُوا مِنْ أَهْلِ الْكِتَابِ يَقُولُونَ لِإِخْوَانِهِمُ الَّذِينَ كَفَرُوا مِنْ أَهْلِ الْكِتَابِ لَئِنْ أُخْرِجْتُمْ لَنَخْرُجَنَّ مَعَكُمْ لَئِنْ أُخْرِجْتُمْ لَنَخْرُجَنَّ مَعَكُمْ وَلَا نُطِيعُ فِيكُمْ أَحَدًا أَبَدًا وَإِنْ قُوتِلْتُمْ لَنَنْصُرَنَّكُمْ وَاللَّهُ يَشْهَدُ إِنَّهُمْ Məyər münafiqlərin kitab əhlindən olan kafir qardaşlarına, həqiqi yaxud din qardaşlarına, əgər siz öz vətəninizdən çıxarılsanız, biz də mütləq sizinlə birlikdə çıxarıq. Sizin barənizdə heç vaxt heç bir kəsə itaat etmərik. Əgər hücuma və ölüm təhlükəsinə məruz qalsanız, mütləq sizə kömək edəcəyi dediklərini görmədimmi? Allah şəhadət verir ki, onlar yalancıdırlar. لَئِنْ أُخْرِجُوا لَا يَخْرُجُونَ مَعَهُمْ وَلَئِنْ قُوتِلُوا لَا يَنْصُرُونَهُمْ وَلَئِن نَصَرُوهُمْ لَيُوَلُّنَّ الْأَدْبَارَ ثُمَّ لَا يُنْصَرُونَ Şübhəsiz, əgər onlar, kafirlər öz yurdlarından çıxarılsalar, bunlar, münafiqlər onlarla birgə çıxmazlar. Və əgər onlarla döyüş baş versə, onlara kömək etməzlər. Və əgər fərz olunsa ki, kömək də edələr, onları arxa çevirərək qaçarlar. Sonra da o iki dəstədən heç birinə kömək olunmaz. لَأَنْتُمْ أَشَدُّ رَهْبَةً فِي صُدُورِهِمْ مِنَ اللَّهِ ذَلِكَ بِأَنَّهُمْ قَوْمٌ لَا يَفْقَهُونَ Əlbəttə, onların ürəklərinə qorxu salan Allahdan çox sizsiniz. Bu da onların idraki və ilahi mərifəti olmayan bir qövm olduqlarına görədir. La yuqatilunakum cəmiyan illə fi quran muhass صَنَتٍ أَوْ مِنْ وَرَاءٍ
شديد تحسبهم جميعا وقلوبهم شتى ذلك بأنهم قوم لا يعقلون Onların hamısı, Yahudilər və münafiqlər, sizə qarşı yalnız hasarları olan şəhər və kəndlərdə, yaxud qalaların, ya evlərin divarlarının arxasında döyüşərlər. Zor gücləri öz aralarında şiddətlidir. Lakin siz möminlərin müqabilində zəifdilər. Onların əlbir olduqlarını sanırsan, halbuki qəlbləri dağınıqdır. Bunun səbəbi onların düşüncəsiz bir qövm olmasıdır. كَمَثَلِ الَّذِينَ مِنْ قَبْلِهِمْ قَرِيبًا ذَاقُوا وَبَالَ أَمْرِهِمْ وَلَهُمْ عَذَابٌ أَلِيمٌ Bəni nəzir yəhudiləri özlərindən bir az əvvəl işlərinin pis aqibətini dadmış kimsələrə Bədr əhli və s. bənzir və onlar üçün axirətdə ağrılı bir əzab vardır. Kəməfəli şeytani il qalənil insənik fur fələmmə kəfərə qalə inni bəri فَلَمَّا كَفَرَ قَالَ إِنِّي بَرِيءٌ مِّنْكَ إِنِّي أَخَافُ اللَّهَ رَبَّ الْعَالَمِينَ Münafiqlərin aldatması Şeytana, onun aldatmasına bənziyir. O insana, kafir ol, dedi. Və elə ki, insan kafir oldu, dedi. Doğrusu, mən səndən uzağam. Həqiqətən, mən aləmlərin Rəbbi olan Allahdan qorxuram. فَكَانَ عَاقِبَتَهُمَا أَنَّهُمَا فِي النَّارِ خَالِدَيْنِ فِيهَا وَذَلِكَ جَزَاءُ الظَّالِمِينَ Beləliklə, hər ikisinin, şeytan və kafirin işinin aqibəti də od içində əbədi qalmaq oldu. Budur zalımların cəzası. وَاتَّقُوا اللَّهَ إِنَّ اللَّهَ خَبِيرٌ بِمَا تَعْمَلُونَ Ey iman gətirənlər, Allahdan qorxun. Hər kəs özünün sabahı üçün qabaqcadan nə göndərdiyinə qəlb gözü ilə nəzər salmalıdır. Allahdan qorxun ki, Allah etdiklərinizdən xəbərdardır. وَلَا تَكُونُوا كَالَّذِينَ نَسُوا اللَّهَ فَنَسِيَهُمْ
اُولَٰئِكَ هُمُ الْفَاسِقُونَ Allahı unutduqlarına görə, Allahın da onları özlərinə unutturduğu kəslər kimi olmayın. Onlar həmin fasiqlərdilər. La yastawi ashabun nari wa ashabul janna ashabul jannati humul faizun Əsla cəhənnəm əhli ilə cənnət əhli bir deyildir. Cənnət əhli nicat tapan və səadətə yetişənlərdir. Ləu ən وَتِلْكَ الْأَمْثَالُ نَضْرِبُهَا لِلنَّاسِ لَعَلَّهُمْ يَتَفَكَّرُونَ Əgər biz bu Qur'anı bir dağa nazil etsəydik, mütləq onun Allah qorxusundan zəlil olub kiçildiyini və parçalandığını görərdin və bu məsəlləri İnsanlar üçün çəkirik ki, bəlkə fikirləşələr. O, özündən başqa heç bir tanrı olmayan, qeybi, gizlini və aşkarı, hər bir şuhur sahibinin zahiri və batini hissiyatından gizli və aşkar olanı, yaxud hələ mövcud olmayan və artıq mövcud olan hər bir şeyi bilən Allahdır, o bağışlayan və mehribandır. Subhanallahi amma yushrikun O, ondan başqa heç bir tanrı olmayan Allahdır. O məlikdir. Varlıq aləminin sultanı və hökmranıdır. Qüddüsdür. Müqəddəsdir. Hər hansı bir eyibdən, nöqsandan, Şərikdən və övladdan uzaq və pakdır. Salamdır. Zatı eyibdən, sifətləri nöqsandan, işləri şərdən salamatdır. Mömindir. Öz tövhidini bəyan edəndir. Öz zatının və sifətlərinin həqiqətinə imanı olan, hər bir zülümdən və pislikdən amanda saxlayandır. Mühəymindir, əmindir, hər bir şeyə hakim və üstündür. Bütün varlığı qoruyan və hər bir şeyə nəzarət edəndir. Əzizdir, oxşarsız və bənzərsizdir. Məğlub edilməz qalib və izzət bəxş edəndir.
cabbardır. Əzəmətli şan-şövkət sahibi, hər bir məqlubiyyəti və zərəri yoluna qoyan, mövcudatı islah edən, hər şey üzərində qəti iradəyə malik olandır. Mütəkəbbirdir. Təzim olunmağa layiq, batini və aşkar böyüklük sahibidir. Allah ona şərik qoşduqlarından pakdır. لَهُ الْأَسْمَاءُ الْحُسْنَى يُسَبِّحُ لَهُ مَا فِي السَّمَاوَاتِ وَالْأَرْضِ وَهُوَ الْعَزِيزُ الْحَكِيمُ O hər bir şeyi təqdir və ölçü əsasında yaradan, bir-birindən fərqli, lakin yaradılışının kamilliyi baxımından isə bir-birinin eyni olan varlıqları yoxdan var edən, hər bir şeyə müxtəlif şəkillərdə surətlər bəxş edən Allahdır. Ən gözəl adlar ona məxsusdur. Göylərdə və yerdə olan hər bir şey dillə və hal ilə onu zikr edirlər. O qüdrət və hikmət sahibidir.